Fərdiləşdikcə və azad olduqca yalnızlaşırıq. Erik Fromm'a görə fərd anası ilə olan göbək bağından nə dərəcədə qurtulubsa, o qədər azaddır. Amma bu bağ ona eyni zamanda güvən və aidlik duyğusu da verir. Ona görə də bağın qopması ilə birlikdə yenidən dünyaya köklərini salmaq və adaptasiya olmaq, güvən tapmaq missiyası ilə qarşı-qarşıya qalır. Çox zaman ürküdücü və təhlükəli olan dünya ilə ondan ayrı bir fərd olaraq baş etmək ona gücsüz və təşvişli hiss elətdirir. Elə məhz bu səbəbdən fərdiləşməkdən vazgeçib bu hissləri tamamilə yox eləmə dürtüsü ortaya çıxır. İş orasındadır ki, necə ki ana bətninə geri qayıtmaq olmur, fərdiləşmə prosesini də geri çevirə bilmirsən. Yəni nə qədər boyun əyərək özünü güvəndə və xoşbəxt hiss eləsən də, içdən-içə şuur altında yaxşı bilirsən ki, nələrdən vazgeçirsən, nələri fəda eləyirsən bunun uğrunda. Və gücündən, kimliyindən, mənliyindən vazgeçdiyin üçün düşmənçilik hissləri və baş qaldırma istəyi ortaya çıxmağa başlayır. Güvənsizlik hisslərin daha da artır və bu hisslər yaxın olduğun insanlara yönələndə təhlükəli olmağa başlayır. Yaxşı xəbər, yalnızlıq və təşvişlə baş etmənin tək yolu boyun əymək deyil, insanlarla və təbiətlə öz fərdiliyini, kimliyini və içsəl gücünü itirmədən əlaqə qurmaq da bir seçimdir. Bu tərz videoların davamı üçün məni izləməyi unutmayın.